Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı hüquqşünas Qurban Məmmədovdur. Xoş gəlmiş Qurban Məmmədov studiyamıza. Xoş gəlmiş. Qurban Məmmədov, son günlər Facebookda, sosial şəbəkədə və eyni zamanda özünüzün blokunuzda aktiv yazılar yazırsınız, hər şeyə münasibət bildirirsiniz və bu da, deyim ki, insanların diqqətini çəkir. Bir yazdığınız məsələ xüsusilə diqqət çəkmişdi, hətta mediada bunu yayımlamışdı, tanınmış hüquqşünasdan prezidentə müraciət adında. Yazırdınız ki, məmurlardı ölkədən çıxmağa qoymamaq lazımdır. Niyə, nə əsaslanırsınız bunu yazmaqla? Yəni, nə demək istəyirsiniz? Bu ikinci devalvasiyadan sonra ölkədə yaranmış vəziyyət təbii ki, bir çox adamların qaçması üçün bəhanə ola bilərdi. Məşhur bir söz var, deyir, gəmi batanda həmişə sıçanla birinci tərk edərlər gəmini. Ona görə də mən hesab elədim ki, mütləq bu qərar qəbul olunmalıdır. Bizim xalqımızı, dövlətimizi bu vəziyyətə salan biz siz deyilik ki. Bu sıravi insanlar deyil ki. Bu yaranmış indiki vəziyyətin tək və yeganə səbəbi, səbəbkarı səhərdən axşama qədər oğurluqla, talançılıqla, dövlət əmlakını, millətin sərvətini talanmaqla məşğul olan iş adamlarıdır, məmurlardır, nazirlərdir, oliqarxlardır və s. Ona görə də istər-istəməz mən hüquqşünas kimi düşündüyüm ki, siyasi vəziyyət bəli, bir çoxlarını qaçmağa məcbur edə bilər, fürsətdən istifadə edə bilərlər. Ona görə də müraciət elədim ki, bu barədə tədbir görürsün. Çünki tarix göstərdi ki, adətən belə olur. Yəni, vəziyyət yəni, o qədər mi ciddidir ki, onlar ölkədən qaçsınlar? Vəziyyət o qədər ciddi deyil. Vəziyyət qeyri-adi dərəcədə ciddidir. Mən son vaxtlar bu dollarla kredi götürən vətəndaşların problemləri ilə bağlı, elə manatın özü ilə də götürülən kredilərlə bağlı əziyyət çəkən vətəndaşlara müəyyən məsləhətlər verirəm. Onlara göstərirəm imkanım daxilində bacardığım qədər. Və mənə yüzlərlə vətəndaş mesaj yazır, məktub yazır, saatlarımız vasitəsilə bizə müraciətlər edirlər, telefon zəngləri edirlər, ofisimizə gəlirlər. Mənim bir hüquqşünas kimi, bir siyasətçi kimi müşahidəm odur ki, vətəndaşlarımız olduqca ağır durumdadırlar. Həddən artıq ağır durumdadırlar və bu yaranmış vəziyyət vaxtında nizama salınmasa, problemlərin, mən demirəm, aradan qaldırılmasına, ən azı yüngülləşdirilməsinə cəhd göstərilməsə, təsirli tədbirlər görülməsə, günlərin bir günü çox xoşagəlməz hadisələrin şahidi ola bilərik. Yunanistanda baş verən hadisələr yadızdadır. Dünya, Avropa Birliyi, milyardlarla pura ayırdılar, amma korrupsionerlər, rüşvətxor məmurlar həmin pulu dağıtdılar. Ukraynada son vaxtlar baş verən hadisələr yadızdadır, göz qabağındadır, yeni çox sağdaş tarix və uzaq tarix deyil. Yəni, belə olan hallarda xalqın birdən-birə gözlənilmədən körda bir şəkildə kütlələrə çıxması olduqca gözləniləndir, adi haldır. Yəni, gözünüz ki, xalq kütlələrə çıxacaq. Mən hesab edirəm ki, ola bilər, tədbir görünməsə, niyə də çıxmasın ki? Tədbir görmək deyəndə mən nəyə nəzərdə tutursuz, Qurban mənim? 28 dekabrda şəxsən mən özüm, o vaxta qədər bir neçə dəfə təşrif eləmişdim. 28 dekabrda mən 20 bətdən ibarət təşriflər vermişdim. Hansı işlər görülməlidir Respublikada? Və eyni zamanda prezidenti görevə çağırmışdı, səhv edirəm. Bəli, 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 bəli. Bu mənim vətəndaşlıq hüququm və borcumdur. Konstitusiyanın mənə verdiyi hüquqdur ki, mən öz təşrif və mülahizələrimlə, ərzə və şikayətlərimlə dövlətin idarəçiliyində iştirak edeyim. Müraciətlər edeyim müəyyən orqanlara. Mən də prezidentə müraciət elədim ki, yaranmış vəziyyət çox vacib tədbirlərin həyata keçirməsini tələb edir. Bizim subyekti görüşümüzdür. Ola bizim səhv edirik, amma biz belə səhv edirik. Misal üçün, monopoliyanın götürülməsi. Birinci təşrif mənim buydu. Bilirsiniz, bu ölkədə 20 ildir insanlar azad iqtisadi fəaliyyətlə məşğul ola bilmirlər. Seçim imkanı yoxdur. Monopoliya imkan vermir. Bu da istehsal sahəmizin, xidmət sahələrinin, ticarətin, bütün-bütün sahələrin inkişafına mani olur və millətin sərvəti əziyyət çəkən, namusla çalışan adamların qazandığı pullar bir qrup adamın cibinə gedir. Düzdür, deyə bilərlər ki, bəs həmin toplanan pullar ümumi xəzinə toplanır,
Oradan paket əməkləri verilir. Bütün bunlar nə qədər təhqiramız vacib olsa da, bu faktdır. Azərbaycan dünyanın bəlkə də yeganə ölkəsidir ki, bu ölkədə məmurlar, bir çox vəzifəli şəxslər rəsmi əmək haqqı ilə yox, paketlə verilən, qanunsuz, mənbəyə rüşvət olan, mənbəyə korrupsiya olan pullarla əmək haqqı alırlar və o pullar vergiyə cəlb edilmir. Bu çox qorxulu bir şeydir. Mən təşvil edəmir ki, monopol götürülsün. İkincisi, mənim o 20 təşvilin arasında fürsətdən istifadə edib istərdim sizinlə vasitənizlə, xalqımıza, sənə prezidentinlə diqqətən çatdıram. Mənim bir hüquqşünas kimi bildiyim çox vacib bir islahat var ki, o islahat həyata keçirilsə, mən inanıram ki, Azərbaycanın bütün hüquqşünasları, mənim həmkarlarım tamamilə mənimlə şəriətlə razı olacaqlar. Bu sahədə islahat həyata keçirilsə, bu islahat öz arxasınca cəmiyyətdə olan bütün negativ halların düzəlməsinə səbəb olacaqdır. Bu, məhkəmə sistemidir. Bütövlükdə məhkəmə sisteminin də bugün düzəldilməsini mən hesab edirəm ki, çətindir, mümkün olmayacaq. Niyə? Çünki bütün cəmiyyətdə olduğu kimi, dövlət idarəsində, bütün məmurlarda olduğu kimi, Azərbaycan məhkəmə sistemi də başdan ayağa bataqlıq içində batır. Rüşvət və korrupsiya məhkəmə sistemimizin normal halıdır. Bu nə qədər yenə deyirəm, acı da olsa, təhqiramız da olsa, bu dövlətin məhkəmə sistemi yoxdur. Yəni, söhbət müstəqil məhkəmə sistemindən gedir. Azərbaycanda barmaqla sayılası şəxsi mənim tanıdığım bəzi hakimlər var ki, o istəyir olmaqla Azərbaycanda evinə haram tiki aparmayan hakim yoxdur. Azərbaycanda siyasi tapşırıqla, rüşvətlə onun bunun evini yıxan, haqsız həbs edən eləməyən hakim yoxdur. Yəni, 99% hakimlər korpusu bərbat vəziyyətdədir. Təbii ki, bunlar anadan... Sizə bu hakimlərin öz istəyidir, qurbanın. Cümləmi elə deyirdim. Təbii ki, hakimlər anadan cinayətkar doğulmuyub. Onları bu vəziyyətə salan, bu hala salan, onları rüşvət hor eləyən, balalarını, arvad uşaqlarını haram yetirməyə məcbur eləyən bir rejim var. Bir şərait var, bir imkan var. Ona görə də məhkəmə sistemi əgər düzələcəksə, bir baxın, nə baş verəcək? Başlayıq sıra vətəndaşlardan. Vətəndaş A, B-yə qarşı hər hansı haqsız bir iddia qaldırır və yaxud da ərzə verir, şikayət edir ondan. Əgər məhkəmələrdə bu iddialar, bu ərzə və şikayətlər obyekti baxılacaqsa, o iddia qaldıran tərəf bir dəfə, iki dəfə məğlub olacaqsa, artıq o üçüncü dəfə bunu təkrar etməyəcək. Hər bir adam biləcək ki, Azərbaycan məhkəmələrində əsasız iddia qaldırmaq özünə ziyandır. Çünki orada dövlət rüsumu var, məhkəmə xərcləri var, ondan sonra əsassız və haqsız yerə iddia qaldıran, iddiaya qarşı müdafiə mövqeyində olan haqsız yerə vətəndaşların cərimələnmə ehtimalı var və s. Eləməyəcəklər, təkrarlamayacaqlar. Müstəntiqlər görsələr ki, onların haqsız yerə saxta sübutlarla apardıqları işlər məhkəmədən keçmir bir dəfə, iki dəfə və üçüncü dəfə də belə işlərin təkrarlanması onlara öz vəzifələrini itirməsi ilə nəticələnə bilər. Eləməyəcəklər bu şeydir, təkrarlamayacaqlar. Bundan sonra gələn nazil, hətta cənab prezident belə görsə ki, verdiyi hər hansı bir əsasız sərəncam, fərman, atdığı hər hansı bir addım, dediyi hər hansı bir söz vətəndaşlar tərəfindən məhkəmə mübahisələndirilir və məhkəmə də Avropada olduğu kimi, Amerikada olduğu kimi vətəndaşın mövqeyini müdafiə edir, prezidentin səhv addım atdığını təsdiqləyir. İnanın mənə, prezidentimiz də artıq ehtiyatlanacaqdır, belə bir addım atmayacaqdır. Amma Azərbaycan parlamentində təmsil olunan deputatlardan bəziləri deyir ki, Amerikanın məhkəməsinin özünün böyük problemləri var. İnsan haqlarında böyük problemləri var. Razılaşmırsın mı bu fikirlə? Bir şey deyim, bu dünyada problemsiz dövlət yoxdur, amma bir var söhbət problemdən gedə, bir də var total qeyri-qanuni rejimin mövcudluğundan gedə. Söhbət bundan gedir. Mən icazə verib fikrimi tamamlayayım, məhkəmələrlə bağlı. Ona görə də hesab edirəm ki, bugün indiki vəziyyətdən çıxmağımız üçün ilk addım olmalıdır məhkəmə islahatı. Məhkəmə islahatı demək nə deməkdir? Məhkəmə islahatı sadəcə olaraq
hakimin dəyişdirilməsi, yeni hakimin gətirilməsi, köhnənin çıxarılması, o dəyişdirmə belə vəzifələrin yerini dəyişdirilməsi bu sədr obris idarənin sədri qoymaq demək deyil. Məhkəmə islahatı hakimlərin sözdə yox, işdə həqiqətən müstəqilliyin təmin olunması deməkdir. Hakim bilməlidir ki, o yalnız bir halda işini itirə bilər. Azərbaycan dövlətinin və xalqının mənafeyinə, ayrı-ayrı vətəndaşların, hüquq və fiziki şəxslərin maraqlarına zidd qərar qəbul etdikdə. Qurban müəllim, bütün müraciətləriniz demək olar ki, prezidentə ünvanlanır. Niyə məhz prezident? Yəni, belə fikirləşirsiniz ki, prezidentin bütün baş verənlərdən xəbəri yoxdurmu? Bu sualınıza cavab verəcəm. İzə verin, mən əvvəlki fikrimi tamamlayayım. Məhkəmə sistemində bilirsiniz ki... Mən elə bildim, tamamlamışsınız. Yox, icazə verin. Məhkəmə sistemində 3 mərhələlidir. Və mindən çox hakim var. Hesab edirəm ki, bu hakimlərin də hamısını eyni vaxtda məhkəmə sistemi bütövlükdə islah eləmək mümkün olmayacaq. Aha. Çünki xəstəliyə qədər dərinləşib, belə deyək, rüşvət o qədər adiləşib ki, mən inanmıram ki, prezident tək başına bir administrativ inzibati göstərişlə bu şeyləri aradan qaldıra bilsin. Baxmayaraq ki, 2011-ci ildə Ərəb Baharının fevrallarında başlayanda mən özüm bu proseslərin mərkəzində olmuşam, içində olmuşam. Hakimlər aldığı rüşvəti geri qaytardılar və həyasızcasına bir çoxları da etiraf etdi ki, bizdə tapşırıblar ki, almayın biraz, dözün bir 3 ay, 5 ay, 6 ay. Ona görə də rüşvət almadılar. Xatırlayırsınızmı o vaxt? İnsanlar nə qədər sevinç hissi yaşadılar, nə qədər rahat, ümid var. Dərindən nəfəs aldılar, gedirdin dövlətin eş xidmətinə, forma bir pulsuz. Asan xidmət yaradıldı Qurban, rüşvətsiz. Və indi də hələ də məhkəmələr, çox normal fəaliyyətini göstərir. Təbii, təbii. Asan xidmət yeri gəlmişdən dediniz, asan xidmət sübut elədi ki, bizim millət bir çoxlarının iddia etdiyi kimi natəmiz millət deyil, qabiliyyətsiz millət deyil. Bizim elə gözəl, ağıllı, savadlı gənclərimiz var ki, bəzi qocalardan, yaşlıdan fərqli olaraq, normal işləyə bilirlər. Hətta Avropalılardan da gözəl işləyə bilirlər. Asan xidmət o baxımdan çox yaxşı oldu. Qaydaq məhkəmə sistemi. Bəli, bəli. Hakimlər bunu etiraf elədilər. Amma problem nədədir? Onlara tapşırıq verilmişdi ki, 3 ay, 5 ay dözün. Burdan çıxarılan nəticə nədir? Bir, kimlərsə yuxarıdan hakimlərin rüşvət almasını tələb eləyir, onlara şərait yaradır. İki, hakimlər aldığı, topladığı pulları yuxarıda kimlərsə bölüşürlər. Ona görə də hakimlərdən verdiyi şikayətlərin heç bir nəticəsi yoxdur. Hakimlər, söz özü istəyirəm, yalnız o halda cəzalandırırlar ki, onlar kiminsə yuxarıların mənafiyyilə, əleyhinə qərar qəbul etsinlər. Və bu mövzu ilə bağlı sonuncu sözümü icazə verin deyim. Məhkəmə sistemində də yenidə bataqlığın dərinliyini nəzərə alaraq, o sistemin önünə bir zivenonu əgər bir islah eləsək, istədiyimiz nəticəni əldə edə biləcəyik. O zivən hansıdır? Ali məhkəmə. Çünki bütün məhkəmə qərarları, bəli, bütün məhkəmə qərarları son nəticədə ali məhkəmədə ya qüvvəyə minir, ya ləğv edilir. Əgər aşağıdakı hakimlər bilsələr ki, ali məhkəmədən bunların qanunsuz qərarı keçməyəcək, əgər Qurban Məmmədov bilsə ki, onun əsasız iddiası ali məhkəmədə təsdiqlənməyəcək, bunlar heç bir vaxt o səhvlərini təkrar etməyəcəklər. Ona görə də mən cənab prezidentdən xahiş edirəm, təklif edirəm, ali məhkəmənin dərhal rüşvətsiz, korrupsiyasız bir idarəyə çevrilməsini şərait yarasında təmin eləsinlər. Bunun üçün də ora təbii ki, hakimlərin korpusu dəyişməlidir, tamam başqa adamlar gətirilməlidir, indikədən fərqli olaraq baxmayaraq ki, indi orada işləyənlərin arasında bir 20-30% çox ləyaqətli, savadlı hakimlərimiz var, onların da haqqını yemək olmaz, amma orada işləyən hakimlər əmək haqqı, prezidentin aldığı əmək haqqının 80-85% müqabında olunmalıdır miqdarında, yaxud da, məsələn, mən bir dərə təşvil eləmişdim, nə qədər fantastik görünsə də, hakimlərə əmək haqqı vermək lazım deyil. Onları sadə olaraq bağlamaq lazımdır, hər hansı bir dövlət büdcəsindən. Bir banca, istədiyi vaxt getsin, görsün, bu xərcləsin. Özünə, uşağına, nəvəsinə, nəticəsinə, istədiyi ev alsın, maşın alsın, amma... Kim ki, bankı müflis edirlər? Yox, insanlar o qədər təlbəsi deyirlər. Amma bir şərtinə, hər ilin başında hakim məlumat versin xalqa. Deklarasiya versin ki, mən bu bayətdə nə qədər pul götürmüşəm, hara xərcləmişəm, vəsələn, başa lazım deyil. İnanın mənə, bizim hakimlərin o qədər də ləyəqət etməyib ki, götürsün, mənə şərait yaradılar, yemin bankı dağıdım. Olmayacaq elə şeylər. Ən az göz hakim də belə, o Şveçrasi stol deyirlər,
bir qarını vardı, bir nəvəsi var, bir arvadı uşağı olar, 10 maşınlar, onsuz da indiki vəziyyətdə onlar dövlətə elə ziyan vururlar ki, o ziyanın pul ölçüsü yoxdur. Bu baxımdan mən təşvil edirəm ki, Ali Məhkəmə mütləq dərhal islahata məruz qalmalıdır, məhkəmə sistemimizi düzəltməliyik, məhkəmə sistemi müstəqil olmayan, qaydasında yerində olmayan bir dövlətdə başqa sahələrdə islahatdan danışmaq mümkün deyil. Prezidentə müraciət edirsiniz. Niyə məhz prezident? Prezident bu problemləri görmürmü, xəbəri yoxdur mu? Bir şey deyim mən sizə. Təbii ki, dünyada heç bir prezidentin imkanı yoxdur ki, hər bir vətəndaşın yanına əl avtomatı güdüsü qoysun. Hər bir məmuru güdüsü və s. Allah qəni-qəni rəhmət eləsin Afiyyəddin Cəlilov. Afiyyəddin müəllim bir dəfə bir söhbət əsnasında mənə bir söz dedi. Dedi ki, prezidentlər yerimirlər. Onları yeridirlər. Prezidenti müşayiət edənlər onun komandası yeridir. Əgər prezident deyib büdürüyürsə, yıxılırsa, günahkar ilk növbədə onu yeridənlərdir. Onu yönəldənlərdir, onu idarə edənlərdir. Prezident komandası adlı bir termin var. Bu söz haradan yaranıb ki? Hər bir vəzifəli şəxs özünə bir komanda yaradır. Başqa vəzifəli şəxslərin, aşağıların komandası qanunsuz olsa da, əslində başa dövlət edicidir, amma bütün yeni gələn prezidentlər öz komandası olmalıdır. O komanda necə proqram hazırlayırsa, necə məsləhət verirsə, necə məlumat ötürürsə, prezident də onlara uyğun qərar qəbul edir. Prezident dəfələrlə olub desə də ki, mən hər şeydə xəbərim var, amma bir neçə dəfə də etiraf edibdir ki, verdiyi tapşırıqlar yerində icra olunmur, ona yaralı məlumatlar verilir. Hətta şəhərin mərkəzində tikilən villaların kim tərəfindən tikilməsi haqqında prezidentə aylarla məlumat verməyiblər. Bunu prezident özü etiraf edibdir. Və son müşavirələrdə məmurların qudurmaması ilə bağlı, onların övlətlərinin qudurmaması ilə bağlı dediyi, verdiyi o təkliflər onu göstərdi ki, təbii ki, və bu da olduqca təbii bir şeydir. Yenə deyirəm, prezidentin imkanı yoxdur ki, hamını güdsün. Amma prezidentin vəzifəsidir ki, adamların qanuna əməl etməsini təşkil eləsin. Qanunların pozulmamasını təşkil eləsin. Adamların qanun qarşısında bərabərliyini təşkil eləsin. Və bizim hüquqlarımızı təmin etməyə söz verib, and içdiyinə görə biz ondan başqa kimi tanımalıyıq ki? Və bir də tarix həmişə birinciləri tanıyıb. İmperatorla tarixdə qalıb. Şahlar, patişahlar, sultanlar qalıbdır, prezidentlər qalıbdır. İndi siz deyə bilərsiniz ki, misal üçün, belə deyək, Cahan Pəhlivan, Cahan Şahın vaxtında hansı nazirə rüşvət alıb, hansı hakim neyib? Ya Xətainin vaxtında hansı məmur xəzinədən nə qədər pul oğurlayıb? Yox, deyə bilməyəcəyik. Tarix Şah İsmaili tanıyır. O baxımdan, mən hesab edirəm ki, bizim müraciətimiz və müraciət etdiyimiz ünvan da yalnız prezident olmalıdır. Daha biz kimə deməliyik ki? Amma niyə mən bunu açıq eləyirəm? Çünki prezidentin elektron poçtuna yazdığım yüzlərlə məktubə nə cavab verir, nə reaksiya verilir. Heç bir reaksiya yoxdur. Yazırsınız deməli. Əlbəttə mən yazdım. Mən yorulmuşam yazmaqdan. Mən tək dövlət reisli xidmətində mövcud rəsmi korrupsiya faktları... Nəticə yoxdursa, yenidən niyə yazırsınız ki, qurban var? Bilirsiniz... Müraciət edirsiniz prezidentin. Reaksiya yoxdursa, niyə yenidən müraciət edirsiniz? Təbii ki, siz də dinləyici, hörmətli dinləyicilər də məni sadə ölülükdə başqalar kimi iddiam edə bilərsiniz ki, hüquşnaq sadamsa, sən doğrudan belə sevilirsən ki, prezidentin bundan xəbəri yoxdur. Doğrudan isə bilirsiniz ki, prezident yaxşı ətrafı pisdir. Bu suala tez-tə səslənir. Verəcəkdim yeri gəlmişim. Təbii ki, təbii ki. Yəni, siz də elə düşünürsün ki, prezident yaxşı da ətrafı pisdir. Yəni, bu fəlsəfəni siz də qəbul edirsiniz. Yox, mən qətiyyən bunu qəbul etmək. Çünki mən məmurları ölkədən çıxmağa qoymayın deyirsiniz prezidentə. O məmurlar həmin o prezidenti məmurları deyilmi? Yəni, bu baxımdan sual verməyəsiniz. Bir tərəfdən prezidenti kimlərəsə etimad etməkdə ittiham eləmək əsasız olar, allahsızlıq olar. Mənim deyək, vəzifəmdir, mən bir insana etimad etməsəm, bu dövlət nə edə bilərəm ki? Bir dostumdur, tanışımdır, bir tələbə yoldaşım və s. Amma etibar etdiyib, inandığın adamı yoxlamaq da sənin vəzifəndir. Prezidentin vəzifəsidir. Son 20 ildə mənim bir hüquqşünas kimi, vətəndaş kimi gördüyüm odur ki, bizim dövlətimizdə icra intizamı sıfırın altındadır. Bir fikir verin, mən sizə bir neçə fakt deyəcəm hüquq sahəsində. Prezident fərman verir. Qanunsuz tikililərin, qanunsuz evlərin sənədləşdirilməsi barədə. Reklam gedir, 2011-ci fevralından başlayıb bu sözlər. 2011 fevralından, Ərəb baharından. Sərəncam imzalanıb, bununla başlayıb. Sərəncam imzalanır. Nazirlər kabinetinə tapşırılıb. Tapşırılır. Bir ay vaxt verilir, tədbir yoxdur. Hər hansı sənədin hazırlanması ilə bağlı.
Mən hüquqşünas kimi deyirəm sizə. 2 ay, 3 ay vaxt verilir, tədbir yoxdur, nəticə yoxdur. Ən yaralı yerimiz, fikir verin, son vaxtlar qanunsuz torpaq zəbti, qanunsuz tikintilə apırmaqla bağlı cəzalar ağırlaşdırıldı. Bəli. Əvvələ bəri başdan deyim ki, cəzaların ağırlaşdırılması düzgün siyasət deyil. Tarix sübut edib ki, cəzanın ağırlığı ilə cinayətlərin aradan qaldırılması, azalması bir-birinə bağlı deyil. İnsanlar müəyyən müddətdə, ilkin deyək mərhələdə qanunlar pozmadan çəkinsələr də sonradan adaptasiya prosesi gedir və ömürlü həbs güllə fərqlənmə insanda qanunları pozdur. Belə olmasaydı dünyada ölüm hadisələri, qətillər olmazdı. Baxmayaraq ki, qətillər görə insanlar güllələyirlər, asırlar, elektrik sütununa yandırırlar. Mən əks mövqedəyəm ki, mövcud qanunların icrasının dönməzliyi təmin olunmalıdır. Yəni, hər az sürücü bilsə ki, o qırmızı işdən keçəndə 50 manat cərimələnəcək, 10 manat dövlət yol polisinə verib aradan çıxa bilməyəcək, o 2 dəfə, 3 dəfə cərimələndən sonra inanın mənə daha qanun pozmayacaq. Amma biz hamımız arxayınıq ki, qanun harada pozsaq, rüşvət verib aradan çıxacaq. Dövlətə deyək manat yox, məmura 10 manat verəcək. O məmuru da dövlətin büdcəsi qətiyyə maraqlandırmır. Ona plan qoyulub, sən bu gün bu postdan 100 manat, 200 manat gətirməlisən. Budur, rejimin mahiyyəti budur. Ona görə də icra intizamı ilə bağlı ciddi tədbirlər görülməlidir. Yəni, qanunların, sərəncamların, fərmanların icrası üzərində nəzarət güclənilməlidir. Prezident dəfələrlə fərman verib, bu arada çıxışlar edibdir ki, bələdiyyə torpaqları ayrılsın yerində, bələdələrə verilsin və onlar mülkiyyət hüququ qeydə alınsın. Siz bilirsinizmi ki, Azərbaycanda bu günləri yüzlərlə bələdələrin torpağın sənədləri verilməyib? Bir yandan qanunsuz tikililərin cəzası ağırlaşdırılır, digər tərəfdən vətəndaşlara torpağı qanun satmırlar, imtina edirlər. Gedirsən, bələdələ deyir ki, prezidentin fərmanı var, torpaq sata bilmərik, dayandırılıb. Dayandırılıb nə deməkdir? Azərbaycan doğum dayanıbmı? İnsan atımı dayanıbmı? Evlənmək dayanıbmı? İnsanlar evə olan ehtiyacı daha bitibmi? Ehtiyac yoxdurmu? Necə dayana bilər bu şeylər? Bu dövlət niyə belə idarə olunur? Kim bunu belə idarə edir? Torpaq əgər mənim almaq, torpaq almaq hüququm varsa, mən onu istədiyim vaxt gedib, bələdiyə ərzi verməkdən almaq imkanım olmalıdır. Bələdiyə mənə deyə bilməz ki, get sabah gəl, bir gün gəl, hansısa qərar veriləcək, nə bilim, hansısa orqan görəcək, ondan sonra mən sahibim. Belə şey olar, dövlət belə idarə oluna bilməz. Fikir verin, təzə məzəllə qəbul olundu. Tikinti ilə bağlı. Orada qanunda yazılıbdır ki, vətəndaş ev kimi işləyəndə, müəyyən ölçülər daxilində, sadə ora icra hakimiyyətinə məlumat verir, layihəsini göndərir, 3 ay gözləyir. İcra hakimiyyəti ona ya qadağan edici bir münasibət bildirir ki, tikə bilməsində bu da nəyə və onu əsaslandırmalıdır. 3 aydan sonra tikə bilər. Mənə vətəndaş müraciət eləyib. Səbari önündə. Mən bütün sənədləri hazırlanmışam, təqdim eləmişəm 3 il bundan qabaq. 2012-ci ildə. Hələ də icazə verin. Təsəvvür edin. Sonra 2013-cü ildə təkrar, cavab yox. 2 ay bundan qabaq yenə zəng elədim, həbsdən mən çıxandan sonra. Getmişəm. Ərzən soruşuram ki, 2 il bundan qabaq, 3 il bundan qabaq verdiyi mərzələrin cavabı necə oldu? Axırlar axtarıblar. İndiki ərzəmədə cavab veriblər ki, Bakı şəhər icra hakimiyyətinin hansısa idarəsi ilə hansısa məsələləri siz razılaşdırmalısınız. Həyatsızlıq o elə çatıbdır ki, dövlətin rəsmi məktubunda vətəndaşı aparıb harasa rüşvət verməyə təhrik edirlər ki, get Bakı icra hakimiyyətində kimsə oturub orada, ona pulu verməlisən. Bilirsiniz, bunun nə hüquqda, nə dövləti tarixində heç adı yoxdur. Amma, Qurban mən, biz çox məsələlər... Üzr istəyirəm, nə demək istəyirəm? Prezident fərman verib ki, bələdiyyənin torpaqlarını ayrı verilməsinə, ayrı verən yoxdur. Qanun, yəni fərman icra olunmur. Prezidentin göstərişi icra olunmur. Mən kimə müraciət edəməliyəm? Mən də məcburam ki, müraciət edəyəm ki, ay cənab prezident. 2010-cu ildə mən, üzr istəyirəm hamımızda, övladıma torpaq almışam. 211 kvadrat. Xocasən kəndində. İndi mən müxalifətçiyəm deyə, Kərəm Həsənovun idarəsi, dövlət rejiminin xidməti, 2010-cu ilin mart ayında qüvvədə minən məhkəmə qətnaməsini icra eləmir, qeydə almır mənim uşağımın, nədir ki, mənim övladımdır. Başa düşünün məni, siz mənə görə bu qanunu pozmaqla... Yəni, başqasının övladı olsaydı, icazə verərdilər, deyirsiniz. Onlar da rüşvət edirlər. Yəni, bu sistemdə rüşvətsiz görülmür ki. Siz rüşvət vermirsiniz. Mən hətta, bəli, mən, yox, mən
siyasi mövqeyimə görədir mənə bu nəsbət. Mən gəlib rüşvət versəm nə eləməyəcəklər? Deyirəm, amma axı bu məhkəmə qətlə... Özlər deyilərmiş, sizin siyasi mövqeyinizə görə bunu edirik. Deyir, uşaq deyilir ki, gedirsən, icraatı deyir ki, edirə bilmirəm. Deyirəm ki, necə edirəmirsən 4-5 ildə qətlə məni? Başımı deyir, bilmirsən, bu müəllim. Gütün mənim sən yanına zəng edir, dövlət öz xidmətində danışır, mənə işdirirdi onları. O da nə deyib, başa düşürəm axı mən. Anladım. Bilirsiniz nə tərdir? Söhbət qurbanından əldən və əldən getmir. Söhbət dövlətin adından qətnamə çıxaran və qanun gücündə olan bir qətnamənin icra edilməməsindən gedir ki, bu dövlətin nüfuzdan salan bir şeydir. Bu, vətəndaşın öz dövlətinə, məhkəmə sisteminə inamını sarsıdan bir şeydir. Ona görə biz prezidentə müraciət edirik ki, səlahiyyət sizdə, fərman sizdə, buyurun, bunları düzəldin. Naxçıvan Ali Məclisinin rəhbəri Vasif Talıbov da dəstəklədiyinizi bildirmişsiniz, alqışlamışsınız onu son addımına görə, Naxçıvan Bank, yəni orada olan dollarla borçlara görə, Naxçıvan Bankın öz üzərinə götürməsinə görə. Həqiqətən mi dəstəkləyirsiniz? Mən bilirsiniz də, kifayət edər siyasi təcrübəm var, bəli, həyat təcrübəm var. Mən onu yazanda çox gözəl bilirdim ki, bu statusa görə, mənim nüfuzuma, mövqeyimə çox üzgən deyə bilər. Çünki Vasif müəllimin haqqında çox mənfi obraz belə yaradır, mənfi məlumatlar yayılır respublikada. Mən Vasif Talıbovun, özdə məxsus olan Vasif Talıbovun yox, Naxçıvan Bankın dollarla kredi götürən vətəndaşları etdiyi güzəşdir. Yüksək qiymətləndirirəm, alqışlayıram və təşrif edirəm ki, Azərbaycan bütün bankları bu adımı atsınlar. Mərkəzi bank. Amma araşdırdınız mı? O bank ümumiyyətlə dollarla kredit verib ya yox? İcazə verin. Bu məsələni biz o müəyyən dairələrdə çox müzakirə edib eləmişik. Mənə iddiamı rəsulən dostlarımızdan bir yerdə. Məni o bankın kimə məxsus olması, orada kimlərin kredit götürməsi, kimə güzəşt olunması, nə qədər ziyan çəkə bilməsi qətiyyən mənə maraqlandırmır. Mənim üçün addımın özü maraqlıdır. Fikrimi düzgün tutun. Biz bu addımdan istifadə edib... Hətta PR olsa belə, addım maraqlıdır. Çox maraqlıdır. Nə baxımdan maraqlıdır? Mənim minlərlə Azərbaycan vətəndaşım bugün dollar bataqlığında batır. Qoyun vasitalı baba bir sağ ol deyək. Qoyun o PR olsun. Onun adı yüksəlsin. Amma gəlin xahiş edirəm bu Azərbaycanın yazıq bədbax vətəndaşlarının da hüququnu, haqlarını bərpa edin. Sizin günahsız ucbatından, mən müraciət edirəm sizin studiyadan ölkəmin prezidentinə. Cənab prezident, sizin məmurların, bankirlərin, iş adamlarının günah uzbatından ölkədə iqtisadi durum birdən-birə ağırlaşıb. Devalvasiya bilə hər bir vətəndaşa əlində olan sərvətinin ən az 50%-nin itirilməsi ilə dəsmiyyəti başa gəlir. Düzdür mü? Bu vəziyyətin yaranmasında bizim heç bir günahımız yoxdur. Mənim xalqımın, mənim millətimin günahı yoxdur. Ona görə də zəhmət çəkib bu problemi də, bu problemi yaradanların hesabını həll eləmək lazımdır. Bir baxın. Bir nazir 100 dənə villa tikdirib. Birinin qiymət 50 milyon dollar. Bir oliqarxın 1000 dənə evi var, mənzili var. Bir, nə bilim, adi orta səviyyəli məmurun 50-60 villası var. 100 dənə obyekti var, gəmiləri var, təyyarələri var. Mənim millətimin gənclərin evi yox. Qocalarımın pensiyası onların çörəyini görmür, dərmanını görmür. Belə dövlət idarə eləməzlər. Bu vəziyyətə, bu dövləti və bu xalq kim salıbsa, kimlər salıbsa, zəhmət çəkib onun da probleminin həll eləməlidirlər. Siz yeyəsiniz, siz tayyarsınız. Fikir verin, tək MTN-də gedən proseslərdən aydın oldu ki, dövlət hesabının əmək qalan adamlar milyardlarını, milyonlarını bu uğurlayıblar. Mən anlamadım, sən milyardan uğurlayarsan, onun əvəzin, onun altını mən çəkməliyəm. Əzabını mənim, bu zavallı millətim çəkməlidir. Ona görə o baxımdan mən Naxçıvan Bankın Vasif Talıbovun addımını dəstəkləyirəm, alqışlayıram. Ona görə ki, onu bir nümunə kimi götürsünlər, tədbiq eləsin Azərbaycana. Və burada bir məsələdir var. İstəyirəm bunu da indi xüsus vurğulayam. Naxçıvanda baş verən bu hadisə Azərbaycan vətəndaşlarının qeyri-bərabər hüquqi vəziyyətdə olduqlarının göstəricisidir. Sabah mənim Sabarbatlı qardaşım, mənim Lənkəranlı dostum, Xaşmazlı bazım soruşacaq. Başa düşmədim. Naxçıvanların gözü qaradır. Bizimki aladır. Niyə Naxçıvanda Naxçıvan nə güzəşdə olur? Bizdə olmur. Axı qanun qarşısında bərabərlik prinsipi var. Ədalətin də təməlində o bərabərlik prinsipi dayanır. O baxımdan
Ya Naxçıvan Bankın bərəkəti qanun hesab edilməlidir, ləğv edilməlidir. Mərkəzi Bank tərəfindən bu barədə dövlət tərəfindən reaksiya verilməlidir, qanunsuzluqla bağlı. Ya da Naxçıvan Bankın atdığı adımı şəxsən mən xalqın mənafeyi baxımından yararlı hesab etdiyimə görə bütün Azərbaycan ərazisində şamil edilməlidir. Yəqin ki, ikinci tərəfdarısınız. Əlbəttə. Və eyni zamanda deyim ki, bir yəni yazdığınız Facebook statusunun birində də bir bank qurbanları adlı bir çağırış etmişsiniz, bir cəmiyyət yaratmaq istəmişsiniz. Onları bu vəziyyətdən çıxartmağa çalışırsınız. Sizcə eşidəcəklərmi? Həm də bu banklara bu hazırki durumda sərf edəcəkmi? Banklar da mı günahkarmı bu vəziyyətə düşməkdir? Mən sizə bir şey deyim, mən buradan fürsətdən istifadə edib bankçılarımızə də müraciət etmək istərdim. Bizim qardaşlar bir şey bilməlidirlər. İqtisadiyyatda məşhur bir prinsip var. Deyib, varlığını qorumaq istəyirsənsə, kasıbı qoru. Əgər bizim banklar bundan sonra da normal fəaliyyət göstərmək fikirləri varsa, onlar bugün Azərbaycan vətəndaşını, öz müştərilərini batmağa qoymamalıdırlar. Çünki vətəndaş batsa, dalınca bank batacaq. Banklar batsa, dalınca dövlətimiz batacaq. Default bizim başımız, dövlətimizin başı üzrə qırıntı dayanıbdır. Demokra qırıntı kimi. İstənilən vaxt bu hadisə baş verə bilər. Bizim bütün xaricdə olan aktivlərimizə, mülkiyyətlərimizə həbs qoyula bilər. Bu qorxulu bir şeydir. Ona görə də bu günə qədər bizim banklar kimdən qazanıb ki? Vətəndaşdan qazanıbsa. Vətəndaşdan qazanıbdır. Və qoy zəhmət çəksin. Vətəndaş hər şeyini itirməyə əvəzinə nəyi baş verəcək vətəndaş? Qoy banklar gəlirlərindən itirsinlər, qazaçlarını itirsinlər. Bugün Azərbaycanda ən adi bankirin belə 100 dənə villası var. 99-nu satsın, geçsin vətəndaş, qoysun vətəndaşı, çətimiz yanı aradan qaldırsın. Bu adamlar Azərbaycanın prezidentinin himayəsi altında milyardlar toplayıblar. Azərbaycanın bayrağı altında milyardlar sahib olublar. Zəhmət çəkib o bayrağı, o prezidenti qoymaq üçün də var yoxlarını otağa qoymalıdırlar. Varidaxtlarını keçməlidirlər. Bunun başqa yolu yoxdur. Mənim xalqım, yenə deyirəm, Azərbaycan xalqı hansı cinayətkarların fəaliyyətinin nəticəsində yaranmış bu ağır duruma görə məsuliyyət daşımamalıdır və daşımayacaq. Bu günləri yüzlərlə, minlərlə adam artıq kreditlərin ödəməkdə imtina eləyir. Bilirsiniz, bu nə deməkdir? Banklara pul daxil olmayacaq, əmək haqqında problem yaranacaq, dövlətin ayrı-ayrı sahələrinin investisiya qoyulmasında, maliyyələşməsində problem yaradacaq. Və nəticədə yenə deyirəm, çox böyük kataklizmalar ola bilər ölkədə. Ona görə də məsələlər yığışmalıdır hamı. Mən təşvil eləmişəm ki, o banç qurbanları bir cəmiyyət yaradaq. Yığışaq görək, adamların dərdi nədir, bundan müdafiə mövqeyi müəyyənləşdirək, üsulları formalı müəyyənləşdirək və adamlara kömək və yardım edək. Mən qurbanmehmedov.com saytım var, bir də çaxanhüquq.com saytım var. Orada mən İndiki vəziyyətdən çıxmağın yolları ilə bağlı göstərmişəm. Onlar banka vətəndaş mütləq müraciət eləməlidir, təklif eləməlidir, o kredit müqavilə şərtlərinin dəyişdirilməsi ilə bağlı və onun nəticəsindən asılı olmayaraq məhkəmələrdə mülki vəzəllərinin 422-ci maddəsində uyğun olaraq iddia qaldırmadılar müqavilə şərtlərinin dəyişdirilməsi ilə bağlı və məhkəmələr mütləq bu iddiaları təmin eləməlidirlər. Çünki vətəndaşlar, bunu son olaraq yekunlaşdırmaq istəyirəm bu mövzuda fikrimi, Azərbaycan vətəndaşları başlardan dollarlarını kredi götürəndə bilsəydilər ki, bir gecədə Azərbaycan manatı 50% ucuzlaşacaq, heç bir vaxt dollarla kredi götürməzdilər. Amma niyə götürdülər? Onlar inandılar ölkə başçısının, cənab İlham Əliyevin, prezidentimizin çıxışına ki, o bütün xalqımızı da xarici iş adamlarını da dəvət edəcək, yəni dəvət elədi öz pullarını manat hesabında saxlamağa. Arxasında mərkəzi forumunda səsləndirmişdim. Arxasında Mərkəzi Bankın rəhbəri bu barədə dəfələrlə bəyanatlar verdi. Manatın stabilliyi barədə, manatın cəlb olunması ilə bağlı və s. Mən deyim ki, prezidenti bu bəyanatı qırmaq olmaz. Çünki prezident maliyyəçi deyil, bankçı deyil ki, o işi bilsin. Ona verilən bəyat dedim o, rəhmətli Afəddin müəllimin sözünü. Ona verilən məsləhətin əsasını danışıb. Amma bankçı bunu deyibdirsə, mənim bankirə inanmamaq haqqım yoxdur. Mərkəzi Bank məni inandırdı. Deməli, nə baş verib? Deməli, Azərbaycan hökuməti, mərkəzi hakimiyyət orqanları vətəndaşlarımızı aldadıblar. Aldatma yolu ilə bağlanan müqavilələr olduğuna görə bu dollarla götürən kreditlər. Mülki məcəllənin 339-32-ci maddəsinin əsasən hamısı
etibarsız əl kimi mübahisələndirilməlidir məhkəmələrdə. Qoy getsin bankirlər məhkəməni sübut eləsinlər ki, onlar bilməyiblər ki, dollar birdən-birə öyle qalxacaq. Ancaq məndə olan məlumatlar, bu dəqiqə mənə o qədər material daxil olub ki, vətəndaşlardan. Mən qəti əminəm ki, Azərbaycanda hansısa banklar 100% biliblər ki, dollar öləcək, qalxacaq, manat öləcək. Ona görə də vətəndaşları həvəsləndiriblər, hətta bəzən alladıblar. Bəzən belə elə əxlaqsız üsullarla xəstəxanada adamın xəstə olduğunu bilə-bilə ki, müalicə ehtiyacı var, aparıb ona xəstəxanada qol çətiriblər. Dollarını kreditə. Ona görə də mən hesab edirəm ki, bu məsələyə bir yığışmalıyıq, bir cəmiyyət yaratmalıyıq, hüquqlarımızı müdafiə etməliyik. Aydındır Qurban müəllim. Təşəkkürümü bildirirəm. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün vaxtımız bitdi. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bugünkü qonağı hüquqşünas Qurban Məmmədov idi. Aktual verilişi burada işini yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə.